Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun, axşamınız xeyirli olsun. Bugün sizlərə sözün əsl mənasında həqiqətən həyat evini çəkməyə gəlmişəm. Dəyərli izləyicilərimiz, masazırın gözündə, çox hündür bir yerdə, yüksək bir ərazidə, demək olar ki, 50 metr asfaltdan məsafədə, avtobus yoluna, 2-3 dəqiqəli piyada məsafədə, 400 torpaq sahəsində inşa olunmuş bir gözəl həyat evimizi təqdim edirəm. Dəyərli izləyicilərimiz, baxın. Bir mərtəbəli, kürsülü, hamının axtardığı kimi, 4 otaq, 160 kvadrat metr sahəsi olan, şəxsi tikili, ağaclı, bağlı, bağçalı, necə deyərlər, hər bir şəraiti olan gözəl bir evimizdir. Axşam vaxtı, baxın, gəlmişəm çəkməyə ki, evin bu işıqlı bir halını siz də görəsiniz. Evimiz bir mərtəbəli olsa da, üstünün mansar hissəsi də var. Yəni, oralını da rahatlıqla təmir edib, yaşayışı davam etdirmək olar, belə deyim. Hörmətli izləyicilərimiz, evimizin sağ hissəsində keçid etmək olur. Sağında sanitar qovşağı kombi sistemi yerləşdirilib. Rahatlıqla, baxın, 2 metr, 3 metr genişliyi var ki, keçid etmək mümkündür. Evin qarşı hissəsində, hörmətli izləyicilərimiz, belə bir teras kimi yerimiz var. Təbii ki, siz buranı bağlayıb, burada istədiyiniz kimi şərait qura bilərsiniz. Hörmətli izləyicilər, evin manqalisini sizə təqdim edim. Baxın, həyətində belə bir gözəl manqalı salınıb. Yəni, ev həqiqətində keyfiyyətli materiallarla, keyfiyyətli, necə deyirlər, avadanlıqlarla işlənilib. Evin həyətindəki manqalisi belə, yəni bu hissəsi mərmərdir. Tökmə mərmərdir, hörmətli izləyicilərimiz. Həyətinin manqalisi var. Çox həqiqətən də gözəl, keyfiyyətlə, hamının axtardığı bir tipdə həyət evidir. Hörmətli izləyicilərimiz, hər bir şəraiti var. Afşeron rayonu, Masazır qəsəbəsi. Zaur Həsənov küçəsində asfaltın 50 metrliyində 1-2 dəqiqəlik məsafəsində yerləşir. Yaxınlığında 6 nömrəli məktəb, 569 nömrəli avtobus dayanacağı yerləşir. Keçid edək evin daxili hissəsini sizə tanış edeyim. Həyətiyanı sahəsini bir daha təqdim edirəm. Bu hissədən də başotkası vurulub ki, qonşu pəncərlərdən həyətiniz görsənməsin. Rahatlıqla tam özünüzə məxsus bir şəkildə yaşayışa davam elətdirə bilərsiniz. Keçid edək evin daxili hissəsini sizə təqdim edeyim. Hörmətli izləyicilərimiz, evimizin daxili hissəsində keçid edirik. Belə bir geniş holu var. Hər bir otağa hol vasitəsilə qapı açılır. Qeyd etdiyim kimi, evimiz 4 otaqlıdır. Yeri laminatdır. Ümumiliklə, bütün otaqlar istifoldur. Yeri betondur. Hörmətli izləyicilərimiz, evimiz əşyalı, mebelləri ilə birlikdə satılır. Elektronika sadəcə çıxacaq. Amma elektronikadan qalanlar kondisioner, mətbəxtə xaladenlik, paltar yuyan qalacaq hörmətli izləyicilər. Bu gördüyünüz stol, stul, divan. Hər bir şey qalacaq hörmətli izləyicilərimiz, evdən televizor götürüləcək. Qonaq otağımız, baxın, belə geniş qonaq otağı var. Dediyim kimi, ümumilikdə evimiz 160 kvadrat metrdir və tam paket kupçalıdır. Dövlət ipotekasına yararlıdır. Giriş isə də belə bir qladovka, ayaqqabı qoymaq üçün yerlərimiz yığılıb. Evin mətbəx hissəsindən keçid edirəm. Dəyərli izləyicilərimiz, mətbəx mebelimiz, keyfiyyətli mebellər təchiz olunub, üstü tökmə mərmərdir, həyətdə manqalında olduğu kimi yeri granit mərmərdir, qış aylarında ot kimi olur, istipolu var. Hörmətli izləyicilər, mətbəxdə belə bir geniş rakustan təqdim etdim. Baxın, çox həqiqətən də gözəl ürək açan bir təmiri var, ev həqiqətən adamın ürəyini açır. Baxın, gördünüz mikronovka, qab yuyan falan, yəni hər bir şey evdə qalacaq. Otaqları sizə təqdim etmək istəyirəm, hörmətli izləyicilərimiz. Otaq ölçüləri ən kiçik otaq, bu otaqdır. Yəni, bu otağın da ölçüsü kiçik deyil. Kifayət qədər genişdir, hörmətli izləyicilər. Bu hissədə evimizin geniş ölçülü yataq otağıdır və bu yataq otağında hamam otağı mövcuddur. Baxın, otağı bir də geniş rakustan sizə təqdim edim. Gördüyünüz bütün mebellər evdə qalacaq. Və bu da yataq otağındakı hamam otağı hissəsidir. Dəyərli izləyicilərimiz, evin içərisində qaladovka kimi istifadə olunan bir otağımız var ki, baxın o, bu otaqdır. Həm komisi bura yığılıb, paltar yanı burada istifadə edirlər və belə bir, necə deyirlər, yay aylarında qış paltarını, qış aylarında yay paltarını yığmaq üçün bir şiqafımız mövcuddur. Bura evimizin sonuncu yataq otağıdır və hörmətli izləyicilərimiz evin əsas hamam otağı, sanitar qovşağı hissəsi bu hissədir. Baxın, içərisində belə bir jacuzzi mövcuddur. Dəyərli izləyicilərimiz, evimiz 160 kvadrat metr, 4 otaq, gözəl həyət evini, həyət evi deməyə, buna bağ evi demək olar. Masazırın həqiqətində çox gözəl, möhtəşəm bir yerində inşa olunmuş, çox möhkəm tikili, mansar hissəsi də mövcud olan gözəl evimiz cəmi 165 min manatdan satışa çıxarılıb.
həqiqətən də bu evə yəni dəyər. Təbii ki, razılaşmaq mümkündür. Yəni qiymətdə razılaşmaq olar. Və qeyd edim ki, evdə siqnalizasiya sistemi baxın bu hissədə quraşdırılıb mövcuddur. Dəyərli izləyicilərimiz, videomuzu bəyənməyi unutmayın. Real alıcılarla dediyim kimi qiymətdə danışılacaq, razılaşacaq. İnşallah gələn videolarda görüşənə dək buyurub zəng edib daha ətraflı məlumat ala bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm hörmətli izləyicilərimiz. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənə dək.